Studiyamızın qonağı həkim, terapevt Süphan Hacıyevlə bərabər. Sabahınız xeyir olsun. Doktor, hoş geldiniz. Hoş gördük sizləri. Təşəkkür edirəm dəvətiniz üçün. Biz təşəkkür edirik. Təbii ki, zaman zaman əməkdaşlarımız daima sizin yanınıza gəlirlər. Ən vacib mövzularla bağlı, canlı bağlantılarımız olurdu. Məsləhətlərinizi hər zaman səsləndirirdiniz. Bu çox önəmlidir, bu çox vacibdir. Təşəkkür edirik və xüsusilə havaların soyması, temperaturun kəskin aşağı düşməsi insanlar arasında təbii ki, virusların, xəstəliklərin yaranmasına gətirib çıxarır. Amma sağlamlığımızı qorumağın da təbii ki, təməl prinsipləri var ki, onlara riayət etsək, viruslardan da qoruna bilərik, xəstəliklər də bizdən uzaq keçə bilər, yan keçə bilər. Sizin məsləhətlərinizə bu günlərdə çox ehtiyacımız var. Buyurun, doktor, sizə işləyək. Bəli, düzgün vurulursunuz. Çünki soyuq qış aylarında biz daha çox respirator tənəfüs yolu virus infeksiyalarını həddindən çox görürük. Bunun müxtəlif mutasiyaları, istərsə də ikincili, üçüncili bir super infeksiyaların, bakterial infeksiyaların qoşulduğu anlar və ağırlaşmış durumları da görə bilirik. Üzr istəyirəm, doktor, nəzərə alsaq ki, bütün dünya bu pandemiyadan yeni-yeni bitib. Yəni, bu pandemi yanında bir az təsir var. İnsanda bədəndə immunitetin azalması və yaxud bu korona keçirən xəstəliklərinin bir çox özəllikləri ona görə mütləq və mütləq şəkildə diqqətli olmalıdır, deyilmi? Təbii ki, bunlara xüsusilə də bəli, virus infeksiyalarına. Çünki virus infeksiyalarının bir çoxlarının spesifik bir müalicəsi yoxdur. Yəni, hər hansı bir dərmanlar virus infeksiyasına təsir göstərmir. Normalda 5-7 gündən sonra onlar bizim orqanizmimizi zaten tərk edirlər. Amma bu bir həftəlik dönəm üçün bizim immun sistemimiz hər zaman aktiv olmalıdır ki, özü mübarizə apara bilsin, ağırlaşmalar olmasın, əlavə ikincili, üçüncülü bir bakterial infeksiyalar, bizim burada tibdə super infeksiya dediklərimiz durumlar yaranmasın və nəticədə ağırlaşmış bir tənəfüs yolu və yaxud da digər orqanların xəstəliklərini görməyək. Amma immun sistemi aktivləşdirmək deyəndə biz əsasən nəyə nəzərdə tuturuq? Bu sadəcə və sadəcə dərmanların asılı deyil. Yəni, burada bir kompleks tədbirlər özündə ehtiva edir daha doğrusu. Hansı da onlar? Məsələn, birinci növbədə bizim balanslaşdırılmış yuxu rejimi və eyni zamanda aktiv həyatda olduğumuz işlədiyimiz zamanda bir ona bir idman da ayırmaq lazımdır. Çünki bir çox insanlarımız bugünkü də texnologiya dövrüdür. Zihinsəl bir işlə məşğul olurlar. Telefon, kompüter arxasında olan işlər çox ciddi. Bəli, bəli. Yorur. Burada artıq fiziki bir idmanın və yaxud da ki, hər hansı bir hərəkətlərin tam məhdudlaşması və aylarca bunun olunmaması orqanizmdə ümumi qan dövranının zəifləməsinə gətirib çıxarır. Və nəticədə artıq bir orqanizmdə durğunluq yarandığı üçün homeostaz pozulur və nəticədə biz digər xəstəliklərə qarşı yatqın oluruq. Bunun üçün 24 saatımızın ən azı 45 dəqiqəsini, heç olmasa aktiv yürüyüşlərə biz sərf etməliyik. Yuxu rejimimizə gəldikdə günün 3-dən 1-i biz hər zaman deyirik. Yəni, yaşlı insanlar üçün, belə deyək ki, 40 yaşdan yuxarı insanlar üçün hansı ki, daha çox xəstəlikləri, bu qabaqlar 60 idi, amma xəstəliklərimiz çox gəncləşir ki, biz artıq 35-40 yaşlarında miokard infarktı çox təəssüf ki, görürük və bu gənc yaşda daha ağır keçirdilər. Bu insanlarımızın heç olmasa 7 saatlik yuxu rejimi mütləq önəmlidir və bu yuxu rejimində gecə saat 10-dan, axşam saat 10-dan daha sonra gecə saat 2-yə, 3-ə qədər dərin bir yuxu lazımdır. Çünki bizim epifiz vəzimiz həmin anda melatonin hormonu ifraz edir və bizim səhər oyanmamızda daha gümrah olmağımızın bir bilavasitə səbəbkarıdır. Əgər bunlar olmadığı sürəcə, biz gecə saat 3-də yatıb, səhər saat 3-də oyansaq da eyni effekti almayacaq. Nahaqdan demirlər ki, gecə yuxusunu səhər yuxusu əvəz etmir. Yəni, bu idmanla yuxu rejiminin balanslaşdırılması, mövsümə uyğun qidalanmaq, məsələn, qış vaxtlarında bizə çox da lazım deyil ki, əmin o qış vaxtında yetişməyən tərəvəzlərdən istifadə etmək. Qış vaxtında yetişən, mütləq şəkildə mövsümü meyvələrdən, tərəvəzlərdən. Dəfələrlə biz deyirik, mütəxəssislərimiz, biz də ekranlarda deyirik, diqqətli olsunlar. Baxma, insanın biraz meyli istəyir o istixanalarda yetişdirilən bir meyvənin o gözəlliyinə görürsən, vurulursan bir növrə, amma bu yanlışlar. Amma bəli, onların necə istehsal olunduğunu və üstəlik onların tərkibində olan müxtəlif mikroelementlər bizim orqanizmimizə mənfi təsir göstərə bilir. Bunları ona görə deyirik ki, yəni bir də ki, ən əsası insanların öz çəkisinin 30 millilitrə vuraraq aldığı bir rəqəm qədər qış aylarında su tükətməsi. Məsələn, bir 50 kilogramlıq bir insandırsa, minimum 1 litr, 500 millilitr civarında, litr yarım yəni, sadəcə su, qazsız, hər hansı bir konservantsız və
dadsız olan bir sulardan istifadə etmək. Bəli, səhər duranda, axşam yatanda, gün ərzində yeməkdən 40 dəqiqə əvvəl, yeməkdən 30 dəqiqə sonra, çünki həzm prosesimizi o zaman rahatlayır. Yoxsa ki, biz yemək vaxtı onu içirdiyimiz zaman müxtəlif şəkildə bizim mədəmizdə evakuasiyanı pozur və həzmi pozmuş olur. Doktor, biz proqramın əvvəlində söylədik, yəni bu barədə materiallarımız oldu. Qış aylarında, səhər çıxırsan evdən, biraz isti geyinmək, yəni tövsiyələr, çalışdıq tamaşaçıları verə, indi bildiyimiz qədərilə də təbii ki. Amma bir məqamı istəyirəm mən aydın olaraq gətirəm. Bu yaxınlarda Skandinav ölkələrindəydim. Orada ümumiyyətlə, bilmirəm, yəqin ki, siz sahənizi bilirsiniz, uşaqları soyuğu elədirlər. Məsələn, uşaq arabalarında çox rahat giyindirirlər, açıq havada çox gəzdirirlər uşaqları. Bir az o şaxta aylarında onlar daha çox bu ilə immunitetin güclənməsinə gətirib çıxarır. Bilmirəm, bu onlar üçün keçərlidir, orada yaşayırlar deyənə bizim torpağın insanı üçün keçərli deyilmi? Yəni, bu barədə bizə bir az məlumat versək, yaxşı olur. Çox gözəl bir mövzə toxundunuz. Bizə də o suallar verilir ki, bəs filan yerlərdə filan. Ümumiyyətlə, insan doğulduğu yerdən yaşadıqdan bir il sonra adaptasiya prosesi dediyimiz həmin iqlimə, həmin qidalanmaya, həmin o mühitə öyrəşmiş olur və coğrafi mühitə öyrəşir və orqanizm bu mühit üçün artıq öz balans resurslarını, tibbi resurslarda ona uyğun tənzimlənmiş olur. Məsələn, Afrika ölkələrində onların qara dərli insanların ağ dərli insanlara nisbətdə epidermis qatı 2 dəfə qalındı. Çünki həmin o günəş şüaları bizə təsir etsə, bizdə dəri xərçəngi ola bilər. Onların orqanizmi o coğrafi bir mühitə öyrəşmiş olur. Eynicə də istər Rusiyanın şimalında daha çox, Skandinaviya ölkələrində. Burada zaten çox bir zaman, çox sərt qışlar keçdiyi üçün onların ilk, belə deyək, uşaqlıq dövründən bununla öyrəşdirilir. Çünki bundan sonraki bir uzun bir həyatının qalan qismini orada keçirirlər və bu insanlar artıq o duruma öyrəşmiş olurlar. Bizim kimi insanlar oralara bir həftələrcə sadəcə istirahətə getdiyimiz zaman və yaxud da hər hansı bir səfərə getdiyimiz zaman biz bir həftə, iki həftə bunun adaptasiya proqramını keçə bilmərik. O yüzdən həmin yer üçün bizim daha uyğun geyinməmiz şərtdir. Yəni, demək istəyirsiniz ki, bizdə insanlar qış aylarında daha isti geyinsinlər? Qış aylarında, məsələn, bizdə dünən də birdən-birə sərt bir hava oldu. Bəli, bugün nisbətən mülayimdir. Bu havalara uyğun olsun. Çünki bizdə sərt qışlar keçmir və nəticədə payız geyimi ilə qış geyiminin fərqi olmalıdır. Çünki birdən-birə hər hansı bir, məsələn, insan bəzən olur ki, deyir, məndə bir zökəm əlamətləri var idi, amma bir ciddi şəkildə üşütmə hiss etdim və yaxud tərlədim, bir soydum, bundan sonra daha da ağırlaşdım. Bəli, əmin o virus infeksiyasında bədən bir şəkildə özü bir üstəsindən gəlirdi. Amma üstünə bir bakterial infeksiya qoşulandı, artıq immun sistemi çox ciddi şəkildə çökmüş olduğu zaman burada normal doğru düzgün geyinib, doğru düzgün, belə deyək, qidalansaydı bunlar olmazdı. Amma bax, bunların bütün bu kompleks tədbirlərdə şərti böyükdür. Yeri gəlmişkən, qeyd edə siz geyimə toxundunuz. Adətən hava soyuqdur deyə qat-qat geyinir insanlar və beləcə əksinə daha da tərliyib, soyuqlama şəraiti yaranır. Uşaqları da adətən deyirlər ki, özünüzdən bir qat daha artıq geyindirin. Məsələn, özünüz iki qat geyinirsə, uşaq iki qat geyinir. Amma burada bizim valideynlərimiz də, xüsusilə də anılarımız bunu biraz ifrat dərəcəsinə çatdırırlar. Yəni, bir insan bədən temperaturu 36.6-dır. Ondan çox tərliyirsə, və geyindirdiyiniz paltar həmin mühitdə tərləməyə gətirib çıxarırsa, bu da ziyandır. Çünki sonradan ciddi şəkildə soyuqlama ola bilir. Yəni, mühitə uyğun dediyimizdə qat-qat-qat deyil də, yəni tam normal bunun bir hər hansı bir ölçüsü meyyarı olmalıdır. Doktor, istəyirəm bir balaca da otaqda, evdə temperaturdan bir balaca danışaq. Bu da çox önəmlidir, vacib. Bəzən çöldəki havanın soyuqluğunu misal gətirərək, özümüzə örnək gətirərək evdə temperaturu həddindən artıq istəyirik. Çox yanlış. Qış aylarında bu, yəqin ki, heç doğru deyil. Necə olmalıdır, necə tənzimləməli, nə qədər vaxtdan bir ev havalandırılmalıdır? Ümumiyyətlə, gün ərzində yaxşı olar ki, ən azı 2 dəfə, ən azı 2 dəfə, bir çox da olsa daha rahat ola bilər. Evin bütün temperaturu havalansın, çöldə olan bol oksigen gəlsin və təbii, təmiz hava evdən dolmuş olsun. Ümumi ev temperaturuna gəldikdə, əgər evdə bir xəstə insanlar yoxdursa, 22-23 dərəcə tam yetərli ola bilir. Hətta qış aylarında belə 24 dərəcənin üstünə çıxmamaq lazımdır.
Ama biz ev temperaturunu bir 30 dereceye koyup sonra bir çöle çıktıkta ve siz düşünün bir insanın bir mühitten diğer mühite çıktığında 12 dereceden çok farklı rastlaşırsa bu birbaşa qan dövranına təsir göstərir. Həmin o belə deyək ki damarların açılıb yumu spazmının və genişlənməsinə gətirib çıxarır. Bəzən də xüsusilə də ürək damar xəstəliklərinə bir ağır fəsadlara gətirib çıxara bilir. Doktorun tövsiyələri çox önəmlidir, çox vacibdir. Müxtəlif sahələrə toxunduq, amma hər birinin təbii ki, məqsədi sizin sağlam olmağınızdır. Ona görə də bunlara mütləq riayət etmək lazımdır. Əziz valideynlər, diqqətli olun, əgər işinizə yaradıqsa, nə xoş bizim halımıza. Doktorumuz hal-hazırda bizim qonağımız idi, həkim-terapevt Sübhan Hacıyev idi bizim qonağımız. Sübhan Bey, minnətdarıq sizə. Sizə də can sağlığı arz olaraq. Siz doktorların canı sağ olsun ki, bizim də sağlamlığımızın keçiyində layiqincə durasınız. Çox təşəkkür edirəm. Minnətdarıq.